İtəbi xəbərə baxırsınız. Kolektiv təhlükəsizlik müqaviləsi təşkilatı sülh məramlılarının son hərbiçiləri Qazaxstandan çıxarılır. Son sutkada Moskva və Ulyan vilayətlərindəki hərbi aerodromlara Rusiya Hava Kosmik qüvvələrinin 40 təyyarəsi enib sülh məramlılarının Qazaxstanı tərk etməsindən sonra əsas strateji obyektlərin mühafizəsi yenidən yerli hərbiçilərin nəzarətinə keçib. Qazaxstandan Kolektiv təhlükəsizlik müqaviləsi təşkilatı sülh məramlılarının tam olaraq çıxarılması prosesi səbahadək yekunlaşdırılması nəzərdə tutulur.